كتاك سودة بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلاق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد صدق الله العلي العظيم قل الله شهامز دستره المسوس اشتاك لامسيز قل يعني د. Əuzü men pənah apararam in ki gələcək zamanda. Yəni hər kəyi zamanda muzari istimrari oxumuşu hər dəfə. De men pənah apararam bi aə rabb rabbinuz fələk. Fələk nə deməyidi? Həlak sözünün mənası əslində, yəni kök baxımından, bir şeyi yarmaq, beşmək, yırtmaq mənasındadır. Bir şeyi bir şeydən ayırmaq mənasındadır. Nincə ki, e, sübühün sübühün ağlığı, sübühün nuranlıyi, sübühün işığı gecənin qaranlığını yırtıb atır. Sür. Belə günəş doğanda Səbh astında artıq qaranlıq olmur. Bu anda dillər nə? Fələq. Yəni səbəhün doğması, səbəhün əmələ gəlməsi. 1-ci ayda Allah təala peyğəmbərə buyurur ki, "Peyğəmbərsən nümunəsən, sən ülgüsan." Quranda ayəmiz var. "Usvatun hasəne." Sən gözəl nümunəsən. Sən bu şeylə düzdür ha, bu şeytan, bu xənnas, iblis, şər kürvələr peyğəmbərə heç bir şey edə bilməzlər. Heç biz yura bilməzlər nə əqli cəhətdən, nə rohu cəhətdən, nə cisim cəhətdən. Bəs niyə Peyğəmbər özünə pənah aparır? Pənah aparmaqlığının mənası budur ki, əgər Peyğəmbər pənah apararsa, günahkâr olmadığı halda, günah edən məxluqlar həmişə daimən bir deyək, günah olmaq eləmək astanasında olan şəxsə niyə pənah aparmasınlar? Sığınmasınlar Allah-a bu şeytanın şərrindən xənnasın əlidəsindən. Yəni peyğəmbər mənə pənah apararsa, siz də pənah aparın. Bu çox ciddi bir məsələ olduğu üçün qızım Səcəm gəldim sən eşid bax məndən. Qul əuzü birəlfələq. Mən pənah aparıram. Sübhün çıxmasının sübhün çıxmasının Rəbbinə. 2-ci ayə vəmin şərri həmən və şərri mə. Xolak, məndən də şər də ki, şər məlumdur. Mə O şeyləri çi xalə qərarətdi. Yarattığı şeylərin şərrindən əuzu. Allaha tənah aparıram ki, kəmal əbəddə min şərri var yoxdur. Bütün şər, bütün şər mövcudatın şərrindən. Şər insanların şərrindən. Şər olan cinlərin şərrindən, heyvanların ziyan və şərrindən həlsələrin şərrindən, acı hadisələrin və nəfsin şərrindən, nə ki ziyanlı şeylər var mənfi şeydarlıq və məxluqata heyran tutmuş, deylləri pis, pis gözə qədər, pis dilə qədər, hamısının şərrindən peyğəmbər Allah'a sığınır. Bəziləri qeyd ediblər ki, yəni bu sözün mənası barəsində, fələq sözünün mənası barəsində bütün bedəş məxluqat hər biri bütün canlılar istər insan olsun, istər heyvan olsun, istər bitki olsun, bunlar hamısına aiddir. Yəni bitki nəcür insana ziyan ləyə bilər, baxmın, deyil, fərqləməz. Heyvan insan vura bilər, insan insana hər hansı bir ziyan toxunda bilər. Məsələn, bitkinin də hər hansı bir tiقانından amanda qalmaq. Hər hansı bir məxluqadın hər hansı bir ziyan və şərlənlə deyil, ümumdidir. Bu nəzərə salsan, hamısında add ola bilər. sonra necə ki hər hansı bir mövcudat məsələn dənindən çıxırlar, toxumdan çıxırlar və bunlar hamısının müxtəlif mərhələləri olur. Bunların hamısının məxluqat özü bir növ insanın ziyan toxunda bilərlər və peyğəmbər də özü məxluqatın məxallək, oşeş Allah xalikdir. Yəni bütün şeylər ki, Allah xalıqıdır. Bütün məxluqatın şərzindən peyğəmbər peyğəmbərliyi ilə Allaha sığınır. Quran dayımız var Anam 95-ci ayədə innal laha faliqul habbi wan naba yakhrucul hayy minal mayy wa mukhrijul mayyitam minnal hayy Burada fələq sözü ilə danışılır. Bura yazı faliq. Fələq dedik çi? Sübhün açılmasıdır. Faliq sübü açan. Quran vurur ki, Anam 95-ci ayədə Allah Taala o dəni, o bitkini deməli ayrandı, parçalayandı. Öldəndən diri və dirdən ölü çıxaran bir varlıqdır. Bəzisi, bəzi alimlər fələq sözünün məfhumunu, mənasını daha geniş mənada qediləmişlər. E, Dediğiniz kimi xilqətin yaradılışının hamısını aid ediblər. Hər hansı bir ziyan daxili yoxdur. O tərəf hansi e, cins olsun, insan olsun, heyvan olsun, bitki olsun fərqləməz dedik ki, hər birdir məxluqaltın içərisində e, deməli hər, hər hansı bir ziyanlı bir şey ola bilər. Bu hər üç mənası ki var burada. Birincisi sübün açılmasıdır, ikinci diri canlıların, canlıların əmələ gəlməsidir, üçüncü hər bir deməli e, məxluqun mövcudun yaranmasıdır. Bula hamısı bir-bir bir məxluqlardır və bunlar hər biri dələtlət edir. Bunu bildicilər Allahın əzəmətli olmasını. Və Allah özü Xaliqdir, Mudəbbirdir. O yaradıb, o idarə edir. Və Allah bütün növlə bunla da vəsflənir, sifətlənir ki, Allah yıxa bilər, Allah yara bilər mənasında. Bəzi hədislərdə belə bir məsələ gəlir. Cümlə gəlmə şəkliki: "Fələq" Cəhənnəmdə olan bir zindandır və ya bir qujudur. Nəzər ki, Cəhənnəmin dərinliyində bir o deşik, o yırtıq, o, eee, oxştuq var mənasında. Dedi axı fələq bir şey deşmək, ayırmaq, yırtmaq mənasında deyir. Diri quca da həm o yırtığıqlıq, o deşiklik, o ara aralıq var. Bu zindanda da o boxuqlar var, yertərlər var, e, aralanmaqlıqlar var. Zindan burda, azad həyat burda. Bundan buna qarır deyə hamısı da ad eləmək olar. Bu rivayet ki dedi biz e, fələq cəhəlləndə bir də bir quyunun və yaxud da zindan adıdır, mümkündür. E, bu fələk sözünün mistaqlarından biridir. Yəni sırf o deyil, fələqin bir çox mənası var. Onların biri də budur.